Rusiyada məşhurlaşan azərbaycanlı bloger Hüseyn Həsənov onu pulsuz aparan taksi sürücüsünə avtomobil hədiyə edib. Unikal xəbər verir ki, Hüseyn dostu ilə kütədə taksilərə yaxınlaşıb, o pul qabısını götürmədiyini, təcili bir yerə çatmalı olduğunu söyləyib. Bir neçə sürücü bundan imtina etsə də, biri razılaşıb. Yol boyunca özündən danışan sürücü Qırğızistandan gəldiyini, borçları olduğunu, qızının əməliyyata ehtiyacı olduğunu söyləyib. Ünvana çatan Hüseyn avtomobil satılan yerə girərək ona yeni maşını alıb. O sürücünün pasportunu götürüb və maşını onun adına keçirərək açarları təqdim edib.